Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 27 iyun 2023-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Günün naharı çox normaldır. Belə deyək, özünə məxsusdur. Bu gün aktiv gündür, hücumçu gündür yaxşı mənada. O bir söz var fəlsəfədə, psixologiyada, dəyl haqlısansa hücumdan çəkinmə. Bax, bu gün haqlısınızsa, ancaq irəli atırmalısınız, öz sözünüzü deməlisiniz bəlkə günün proqnozlarından da başa geri gəlmişkən bu gün yəni ayın 27-sində çox bir-birinə maraqlı videolarımız olacaq kanalımızda. İmkan daxilində baxarsınız. Və proqnozlar da belədir. Qoç bürcü. Saat 16-ya qədər, yəni günorta axşama doğru saat 4-ə qədər nəzərdə tutduğunuz planların böyük əksəriyyətini həyata keçirməkdə çətinliyiniz olmayacaq. Sevgi zəminində yeni mərhələyə addım qoymaq ehtimalınız da var. Hətta puldan mümkündür. Buğa bürcü. Günün ümumi görüntüsü işlərinizin normal tərzdə cərayan edəcəyinə əsas verir. Ailə zəmnində mərhəbancılığı tənzimləyin. Müştərək fəaliyyətə başlamaq üçün də uğurlu vaxtdır. Əkizlər bürcü saat 13-ə qədər, yəni günorta saat 1-ə qədər olan ərəfə istisna olmaqla qalan saatları güclücə əhval-ruhiyədə başa vuracaqsınız. Demək ki, saat 1-ə qədər diqqətli tədbirlə olmalısınız. Doğmalarınızla qətiyyə mübahisə etməyin, şəxsi büdcənizdə artım da gözlənilir. Xərçəng bürcü. Bu gün yaxın münasibətdə olduğunuz insanların əksəriyyəti problemlərinizin həllində böyük rol oynayacaq. Üstəlik də öz bürcünüzdür. Amdan enerjilisiniz, yəqin ki, bu bir az da təkan verəcək. Bu hamda çıxardığınız qərarlardan, aldığınız aldığı, addımlardan bir başa açılacaq. Çünki istənilən məsələdə bəzən zaman uğurlu olur, amma e, ağlımıza, məntiqimizə uyğun addım atmadığımıza görə uğurlu zamandan uğur qazana bilmirik. Bəzən hətta uğursuzluq olur. Amma burada yəni çıxardığınız qərarlar təbii ki, hadisələrin gedişatında önəmli rol oynayacaq. Şir bürcü Nəzərdə tutduğunuz əksər sahələrdə irəlləşirlərə nail olacaqsınız. Həmkarlarınızla ünsiyyətdə obyektiv olun. Öz müsahiblərinizə bacardığınız qədər gücəşdə gedin. Gün işlərinizin çoxluğu səbəbindən uzaq yola çıxmağı təxirə salsanız daha yaxşıdır. Qız bürcü. Bu həftə şəxsi işlərinizdə əsaslı dönüş yaratmaq üçün böyük əhəmiyyət kəsb edəcək. Boş dayanmaqdansa səylərinizi birləşdirib yalnız irəli getməlisiniz. İşıq uzu gələn bütün yollara başvurun. Tərəzi bürcü. Əgər qarşıdakı günləri səmərəli şəkildə başa vurmaq fikriniz varsa, bu gündən ciddi öl ölçü götürməlisiniz. Nəzərə alın ki, qarşıdakı bir həftədə, demək olar ki, istirahət günü, iş günü deyil. Hansısa planınız varsa, həmin vaxta sala bilərsiniz. Xəyallar qoyunundan düşüb real addımlar atmaq lazımdır indiki dövrdə həm də nəzər alın ki, gün boyu mənfi enerjili Ay da sizin bürcünüzdə olacaq. Əqrəb bürcü. İhtiyarınızda olan bu təqvimdə aktivliyinizi artırmaqınız çox vacibdir. Bunun nöktəsindən gəlsəniz, ulduzlar sizə yardımcı olacaq. Günün ikinci yarısında hər mənada ehtiyatlı olun. Ox atan bürcü. Mövcud sıxıntı və nigarançılığınızı aradan qaldırmaq üçün ətrafınızdakılar sizə yardımçı olacaqlar. İmobilyatla düşərlı ərəfə, düşərlı təqvim hesab eləmək olar. Günün ikinci yarısı qonaq getmək, səfərə çıxmaq sizə rahatlıq gətirəcək. Oğlaq bürcü. Əgər ixtiyarınızda olan bu ərəfədən zöv qalmaq istəyirsinizsə, oturaq işləri məhdudlaşdırın. Çünki ulduzlar bürcünüzə olduqca romantik səyahətlər, maraqlı qonaqlıqlar bəxş edəcək. Qarşıdakı bir həftə qeyriş günü olduğuna görə əsl məqamdır. Su tökən bürcü Müəyyən çalarlara görə bəxtinizə ziddiyyətli bir təqvim düşüb. Qarşılaşdığınız proseslərin inkişafı gah müsbət, gah da mənfi istiqamətə yönələcək. Uzaq səfərlərdən də imtina eləyin. Bu gündən gedir söhbət. Balıqlar bürcü. Maliyyə məsələlərində uğurlarınız mümkündür. Axşamı hansısa məclisdə keçirməyiniz daxili nigarançılığınızı aradan qaldıracaq, azaldacaq qoşu və qohumlarla münasibətləri də məcrasından çıxarmayın ki, dünya sınaq dünyasıdır, ölüm itim dünyasıdır. Yaxşı hərəkətlər, yaxşı əməllər qoyub getmək lazımdır. Ona görə daha çox sevgi verin, daha çox gözəllik yaradın ki, adınız ürəklərdə yaşasın. Belə dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, tanrı ulduzlardan daha yüksəkdə durur.